Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Təmidli, 3 otaq, ümumi sahəsi 165 kvadrat və yelçəkən proyekt, tam əşyalı və kupçalı bir mənzil təqdim eləyəcəm. Mənzil yerləşir Nəsimi bazarının yanında, Ağtçayının tam arxasında. Yeni tikili, çox elitli bir binadır. 18 mərtəbəli binanın 16-cı mərtəbəsində. Mənzilin bura koridor hissəsidir. Mənzil tam öz şəxsi yaşayışı üçün təmir olunub, əşyaları da öz zövqünə uyğun, bahalı və keyfiyyətli əşyalar var. Hamısı da qiymətə daxildir, qalacaq. Əsas odur ki, kupçası əlində, ipoteka ilə də götürə bilərsiz. Əsas mənzilin giriş qapısıdır. Ev sahibi onu da dəyişib. Burada böyük bir şkafdır. Sərhs, geniş, rahat. Bax, bu qaydada üstündən də istifadə eləmək olar. Giriş hissəsi istipollandı. Mənzildə ümumilikdə 2 hamam otağı və 1 çamaşır otağı var. Gəlin ilk öncə mən sizə elə çamaşır otağını, hamam otağını göstədim. Daha sonra digər otaqlarla da tanış olarıq. Burada da gördüyünüz paltaryandır, bütün əşyalar hamısı qalacaq. İstipollandı yer. Daha sonra onun sol tərəfində ümumi hamam otağıdır. Bir hamam otağı isə valideyn yataq otağındadır. Gəlin qonaq otağı ilə tanış olaq. Mənzilin qonaq otağı da çox geniş, rahatdır. Burada gördüyünüz bütün mebellər hamısı xarici ölkədən, yəni Avropadan öz zövqü ilə sifariş verib ev sahibi. Yaşaış da çox az olub, indi inşallah xeyir iş məqsədi ilə satışa qoyub. Lüstrdur, pərdələrdir və bütün otaqlarda da konsol yerə quraşdırılıb. Binanın da çox geniş həyəti var. Uşaqlar üçün oyun meydançası var, yeraltı qarajı var layihəsi də çox gözəldir. Tam qonaq otağının solunda mətbəx yerləşir. Buyurun, zəhmət olmasa, mətbəx olan hissə yer granit mərmərlən istipol, keyfiyyətli materialdan mətbəx mebeli yığılıb. Ümummilikdə mənzildə 4 televizor quraşdırılıb. Biri koridorda, biri mətbəxdə, biri isə qonaq otağında. Burada da qazlı su, işığı daimidir, istili sistemidir, kombidir, qaz peçidir, böyük aspirator da quraşdırılıb və burada da Soyuducu, konsern də yenə eyni qaydada mətbəxdə də quraşdırılıb. Daha sonra gəlim mən sizə balkonunu da göstərim. Balkon olan hissəni də ev sahibi istipol eləyib, cam balkonla bağlatdırıb. Buranı da öz zövquna uyğun gözəl şəkildə sərgəli təmir eləyib. İstili sistemi kombidir, bütün sayğazların hamısının pulu ödənilib. Kolektor sistemi də yığılıb ki, istipol üçün hansı ərazini istəsəz, bu ərazini də söndürə bilərsiniz. Yəni indi isə keçək mən sizə yataq otaqlarını göstədim. Buyurun, zəhmət olmasa, bura mənzilimizin böyük yataq otağıdır, valideynlər üçün nəzərdə tutulmuş. Bu yataq otağında olan yataq mebelləridir, şkaflardır, dolablardır, hamısı da qiymətə daxildir. Yerdə vurulan parket də çox bahalı, keyfiyyətli parket. Oysa yataq otağında olan hamam otağıdır. Bu hamam otağı da koridorda olduğu kimi səhrəsi geniş, rahatdır. Mənzildə ümumilikdə 2 balkon var. Biri mətbəxdə, biri isə bu hissədədir. Bax bu balkonda olan hissədə də gəlin, işıqları yandırıb sizə göstərim eyətə baxır bu pəncərələr, yəni şəhər istiqamətinə. Burada da əlavə olaraq ev sahibi şkaflar yığdırılıb. İnşallah artıq əşyalarınızı qoymaq üçün də yeriniz var. Turşular, mürəbbələr istəsəz bax bu hissəyə yığa bilərsiz. Yedək sonuncu yataq otağında göstədim. Bu da isə mənzilimizin ikinci yataq otağıdır. Tam qanunu 3 otaqlı bir mənzildir. 165 kvadrat ümumi sahəsi, kupçalı, əşyalı satılır. Qiymət də 360.000 manat deyilir. 360.000-də start qiymətdir. İnşallah realmüşdərlə olsa ev sahibi ilə də qiymətlər razılaşarsınız. Kim alsa Allah xeyrin versin. Ev olmayan hər kəsə də Allah ev nəsib eləsin. Sağ olun, var olun.